bir rəhm qılmadın ciyəri qan olanlara. Bir rəhm qılmadın ciyəri qan olanlara. Qürbətdə rüzgarı pərişan olanlara. Ey dərd pərvəri ələm Kərbəla Hüseyn. Ey dərd pərvəri ələmi Kərbəla Hüseyn. Ve Kərbəla bəlalərinə mübtəla Hüseyn. Qəm parə parə bağrını yandırdı dağ ilə. Ey laliyi, hədiqiyi, ali, əba Hüseyn. Yaxdı vücudunu qəm zülmət tərai dəhr. Ey şəmi, bəzmi, bargəhi, kibriya Hüseyn.